Hər kəsi salamlayıram. Söz verdiyim kimi artıq tez-tez vloqlara davam edəcəm və bu gün də yollanırıq Suraxanıya. Suraxanıda bizim qohumlarımızın böyük əksəriyyəti orada qalır. Mənim xalam, bibim, qaynanam, bundan başqa yoldaşımın əmisi, bibiləri, demək olar, yəni hər kəs orada yaşayır. Və keçən videolarda qeyd etdiyim kimi dayımın oğlu Azər xaricdən gəlib bir müddətlik Azərbaycana. Xalam da hər zaman belə olduğu halda qonaqlıq verir, yəni kiçik bir qonaqlıq. Bu dəfə də həmin günlərdən biri idi və biz bir araya yığışdıq. Və videodan da gördüyünüz kimi İnci artıq hər şey yemək istəyir. Yəni hər şeyə əl atır və biz də onu təbii ki bu dadlardan məhrum buraxmırıq. Yemək süfrəsindən sonra isə xalam bizə çay süfrəsi təşkil etdi. Biz gələndə həmişə çalışır ki, belə qəşəng çaydanda və fincanda bizə çay təşkil etsin. Biz özümüz çay içməyimizdə olaq. Keçmədi ki, İnci xanım da oyandı və təcili südümü verin dedi və biz də əlbəttə ki, onun sözündən çıxa bilmərik. Qaça-qaça südünü hazırlayıb verdik. Bu da mənim xalamın nəvəsi Fatihdir. Mən ona deyirəm ki, mənə də ver, ağzında nə varsa, amma vermir gördüyünüz kimi. Fatih ilə İnci biraz oynayandan sonra İncini yatızdırdıq və gözlədik ki, oyansın. Və oyandıqdan sonra da düşdük aşağı məhəlləyə. Təbii ki, ilk öncə qaynanamın yanına getdim. Biraz söhbətləşib düşdük biraz da aşağı məhəlləyə. Orada da yoldaşımın bibisi qalır. Bu pişik və heyva ağacı da elə orada çəkmişəm. Bibi ilə söhbətləşib yenidən qayıtdıq öz məhəlləmizə. Burada da qəşəng zeytun ağacı görürsüz. Qaynanam çoxlu toyuqlar saxlayır və hər gün onlara dən verir, baxımı ilə məşğul olur ki, toyuqlar da ona yaxşı yumurtalar versin və daha sonra təbii ki, ehtiyac olduqca onları kəsib istifadə edir qida üçün. Və onun həyətində nar ağacı da var. Böyük əksəriyyətini bizə paylamışdı, bir neçəsi qalmışdı, onu da çəkmək istədim. Və axşama doğru qaynanam bir çay süfrəsi açdı bizə. Öz hazırlanmış olduğu ərik mürəbbəsində bizə açdı və yedik. Burada oğlum bibisi ilə birlikdə çay içdik. Daha sonra o evinə qayıtdı. Sonra qaynanam biraz İnci ilə vaxt keçirmək istədi. Mən də o arada ikinci çayımı içdim. İndi isə keçək ertəsi günə. Ertəsi gün bu balaca çantanı götürdüm, lazımi əşyaları yığdım və yollandıq İnci ilə birgə piyada gəzintiyə. Qəşəng gəzdik, hava aldıq və elə gəzəndə də bir də baxdıq ki, İnci yatıb. Yollandıq bizə ən yaxın olan uşaq geyimləri mağazasına. Yeni il üçün bir şeylər baxdıq və aldıq. İnşallah bununla da əlaqəli qəşəng bir video gələcək. Daha uzun bir vlog çəkmək istərdim təbii ki, ancaq bilirsiniz, uşaqlı bir xanım üçün bu biraz çətin məsələdir. İnşallah yaxın günlərdə yenidən videolar paylaşacağam və daha çox belə videoların gəlməyini istəyirsinizsə bizi izləməyi və videonu like etməyi unutmayın. Bir daha xoş izləmələr.